Teatr laboratoriyasının rəhbəri rejissor Təhlan Rəsulov buradadır. Təhlan bəy, xoş gəlmisiniz. Və teatr şunas Dağlar Yusifi salamlayırıq. Xoş gəlmisiniz. Necəsiz, sabahınız xeyir olsun. Allah şükür, bəs səhər tezdən gəlmişim, amma eyb yoxdur, dözmüyorlar. Əsas odur ki, vacib məsələlərə toxunacağıq. Yeni teatr mövsümü başlayıb, əvvəlcə bundan başlayaq. Necə başladı yeni mövsüm, nələr gözlənildi, zəhmət olmasa bir bağlayacaq. Yeni teatr mövsümü, məsələ bundadır ki, bizdə indi külli miqdarda teatr var, həm özəl, həm dövlət, hər biri özü üçün müəyyən bir mövsümün açılışını öz bildiyi kimi və öz təyin etdiyi tarixlə qaydada tamaşa və qaydada təyin edir. Yəni ki, pörlüyüdə onların hamısının əvəzində danışma biraz düzgün olmaz. Məsələn, gənc tamaşaçılar teatrında bilirəm ki, gənc tamaşaçılar teatrıdır, bölgə teatrlarıdır, şəhər Bakıda olan, Mingəçevirdə və digər teatrlar. Hamısı kim yeri əsasən yeni tamaşalarına çıxış edirlər. Yay mövsümdə hazırladıqları ondan əvvəl. Onu gördük, bu barədə daha dəqiq məlumatı mənə gəlir ki, dalır mənə deyər. Məlumat belədir ki, əsas mənim gözlədiyim bir neçə hadisə var sadəcə olaraq. Məsəl üçün, Mədəniyyət Nazirinin 4.4 festivalı olacaq. Noyabr ayında səhv eləmirəmsə olacaq. Bu festival keçən il çox maraqla qarşılandı. Amma keçən il bu festival müəyyən bir texniki səbəblərdən, pandemiyanın gətirdiyi məhdudiyyətlərdən dolayı elektron vasitələrlə keçirildi və s. İndi isə bu canlı olacaq tamaşalar. Eyni zamanda Teatr Xadimlər İttifaqında milli klan, bilirsiniz ki, bu il Teatr Xadimlər İttifaqının 125 illik tamam olur. Dekabr ayında Milli Klassika Festivalı olacaq. Teatr sənətinin ən canlı strukturları, ən canlı hadisələri festivallardır. Ona görə mən bunları səbirsizlə gözləyirəm. Təhlan müəllim sözünə qüvvət, yəqin ki, hər teatrında özünün bu illə bağlı o qədər aktiv və canlı olmasa da, amma bu illə bağlı öz planları var. Yeni tamaşalar var, gözlənilir. Pantomime teatrında tamaşa var, məsəl üçün, Şinel tamaşası var, Qağayı tamaşası var, Gənc Tamaşaçılar teatrında, Zəfər Yolu tamaşası, Akademik Mildram teatrında. Və bu tamaşalar hələ ki, təzə, yeni tamaşalardır. Anamın kitabı əsəri ingiliscə iki dəfə musiqili teatrda. Bəli. Və sair bu cür faktları düzmək olar bu ilə bağlı. Siz COVID-19 dediniz. Mənə maraqlıdır, həqiqətən bu COVID-19-dan sonra ki, bu karantin qaydaları sərtləşdirilmiş, insanlar heç yerə çıxa bilmirdi və teatrlar çalışmırdı, hamı çox darıxırdı və əsasən də yaradıcı camiyəsi. Dönüşdə, qaydışda ki, necə oldu, indi vəziyyət necədir bununla bağlı, söhbət tamaşaçıdan gedir. Tamaşaçı yadırıqıb, yoxsa darıxıb? Tamaşaçı daha çox ki, darıxıb, nəyə ki, yadırıqıb. Yəni ki, uzun müddət ərzində, pandemiya dövründə bir, hətta müəyyən bir karantin rejiminin bir bazı yumuşaldılması da heç də teatrlara əlavə imkanlar açmadı. Çünki gediş-gəliş açılsa da teatrlarda müəyyən bir məhdudiyyət qalmışdı. Və insanların özündə qorxu hissi var idi. Təbii. Qorxu hissindən daha çox, yox, indi ehtiyat gedin yaraşırdı, hər ehtimal qarşı. Çünki bir balaca bu kütlələrin, bir kütlənin bir yeri yığılmasının qarşısını almaq vacib məsələ idi deyən. Amma belə baxanda teatrlar yerində belə saymadılar. Yəni ki, müəyyən bir yumuşalma olanda onlar da anladılar ki, tezliklə bu karantin rejimi ümumiyyətlə, biraz yumuşalılacaq və artıq tamaşaçı axın gələndə artıq qonaqları nəyinəsi qarşılamaq lazımdır. Hətta səslənirdilər, hətta istəyirdilər, arzulayırdılar. Yenə də mən söyləyim ki, yəni ki, bir çox ellər var, rolik çəkil, yox, hətta karantin pandemiya dövründə də yenə də yaradıcı enerji qoymur, imkan vermir. Kimisə yazı çəkirdi, kimisə müxtəlif formada özlərini ifadə edirdilər. Yəni, bunu saxlamaq mümkün deyil. Yaradıcı insan yerində otura bilməz. Düzdür. Sözlü adam oxşusu Necə? Sözünüz var ki. Pandemiya ümumiyyətlə mənə elə gəlir ki, cəmiyyətdə o ictimailəşmək ruhuna, toplum olmaq ruhuna çox böyük zərbə vurdu. Mən heç teatrları demirəm. Harada ki, bir topluluq psixologiyası var, orada çox seyrəkli müşahidə olunur. Məsəl üçün, toyları götürək. Artıq heç kim toya getmək istəmir. Toylar çox sönük keçir və s. və ilaxır. Amma buna baxmayaraq, teatr həmişə kim yenə də yaşayır, yaşamağa qərarlıdır.
Ve tabii ki oldu, yani eksiklikler oldu, zərbələr oldu. Ama aynı zamanda bugün hele ki teatr ayakta durmağı bacarır. Ve teatrın yenilikleri var, teatrla bağlı yenilikler var. Biz bu barədə anons da keçmişik. Azərbaycan Teatr Xadimləri İttifaqının teatr laboratoriyası, əziz dostlar, 18-35 yaşlı istedadlı gəncləri rejissor dərslərinə və ən əsası pulsuz rejissor dərslərinə dəvət edir. Bir dənə düzəliş edeyim, laboratoriyası deyil, laboratoriyaları. Laboratoriyaları. Çünkü değil. Bir aktor iş sənət üzrə, teatrşünaslıq üzrə. Yəni bu dramaturgiya üzrə. Dramaturgiya üzrə. Niyə pulsuz? Bu Teatr Xadimlər İttifaqının ümumiyyətlə 2010-cu ildən sonra bir layihəsidir. Bir neçə dəfə bu olub. Və bu 5 laboratoriyadır. Deməli, dramaturgiya laboratoriyası, eksperimental teatr laboratoriyası, Tərlan Məlmonun rəhbəridir, rejissura laboratoriyası, aktyorluq və teatrşünaslıq. Pulsuz, niyə pulsuz? Hər şeydən əvvəl ona görə ki, teatr adamları kasıb adamlardır. Yəni, onlara biraz nəyisə pul verib getmək üçün o qədər imkanları yoxdur. Bu bizim reallığımızdır. Biz də Teatr Xadimlər İttifaqı olaraq çalışdıq ki, teatrın inkişafı üçün, ümumiyyətlə, laboratoriya ruhu teatrın inkişafı üçün çox önəmli bir məsələ. Məhz o ruhu bərpa etmək və məhz o yaradıcılıq abuhavasını, ortamını yaratmaq üçün çalışdıq ki, belə bir sahə yaradaq, belə bir məkan yaradaq. İstəyən arzusunda olan, bax, bu yaş aralığında olan hər kəs, peşəkar, qeyri-peşəkar, həvəskar müraciət edə bilərmi, yoxsa? Bilər. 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 Edirlər artıq. Edirlər, edirlər. Hər müddəti biraz uzadılıb, ərizə çilənin sayını artıq olmasına görə qəbul müddəti bir balcı uzadılıb. Qəbul müddəti oktyabrın 5-inə kimidir. Oktyabrın 10-undan isə dərslər aktiv başlayacaq. Yəni, kim özünü sınamaq istəsə, kim özünü yoxlamaq istəsə, kim bilik və bacarılarını təkmilləşdirmək istəsə, müraciət edə bilər Teatr Xadimlər İttifaqının. Orada elanlar ki var, orada qaynar xəttdə var. Kim hara müraciət eləmək lazımdır, şəxsən gəlib yaxınlaşa bilər. Çox primitiv sənətlərlə yəni, qəbul ola bilər. Müəllimlərimiz çox peşəkardır. Onu soruşmaq özünü, istəyirəm. Bəhram Osmanov, Kalmıkyanın əməkdə incə sənət xadimi, həmçinin Azərbaycan. Ramiz Fətəliyev xalq artisti, Tərlan müəllim özü, Məhəmməd Verdiyev aktyor. Bəndəniz də teatrşünaslığına bağlı və teatr nəzəriyyəsi ilə bağlı. Teatr, kino, yəni aktyorluğun, rejissorluğun, teatrşünaslığın nəzəriyyəsi ilə bağlı. Bu belə bir laboratoriyadır. Xanımlar yoxsa beylər daha çox müraciət edirsiniz, nə qədər sualarınız var? O artıq laboratoriya asılıdır. Belə baxanda demək olar ki, bərabər sayıdadır. Bərabər sayıdadır. İndi baxır, indi hansı aktyorluq sənətinə, rejissorluq sənətinə. Rejissorluq sənətinə əslində müraciət edilən qızlar da olur. Amma ki, indi imun beləcə nədənsə, imun belə bir stereotip var ki, ancaq əsasən kişilər olmalıdır. Bəli, nədənsə. Amma əslində bu... Əsas kriteri deyil, əsas kriteri düşüncədir. Düşüncə. Düşüncədə, belə deyim, gender məsələsi yoxdur, problemi yoxdur. İnsan, baxır, məsələ də bundadır ki, bu laboratoriyaların müəyyən dərəcədə məqsədi həm də ona ibarətdir ki, bir çox insanlar həyatında bəzən indi yaşına görə və ailə vəziyyətinə görə, hansı bir şəraitə görə hərdən onları, yəni ki, onları düzgün seçim etməyiblər. Çünki insan gedir, misal üçün, hansısa bir işə düzəlir, marketdə işləyir. Amma nəsə içində, daxilində hiss edir ki, o həyatdan başqa şey gözləyir. Və bunu realizə etmək üçün müxtəlif istiqamətləri yönəlməyə çalışır. Hər bir yerdə, hər bir məqamda özünü yoxlamaq istəyir ki, görsün, onda bu var yoxsa yoxdur. Əfsuslar olsun ki, həyatda elədir, özünü sınamadan, hər hansı bir sınavdan keçirmədən, konkret olaraq nəyə qadir olduğu bilə bilməzsən. Bax, o dərslərə gələnlər, hər hansı bir sertifikat mı, nəsə, yəni bu dərsləri keçdiyinlə bağlı nəsə verirsiniz, hə? Sədrin imzası və Teatr Xadimlər İttifaqının belə deyə, möhürü ilə verilir ki, yəni bu adam, təbii ki, onlar tək dərs keçməklə yox, həm də eyni zamanda keçirilən prosesin məhsuldar yekunu olaraq rejissor laboratoriyasısa rejissor kimi tamaşa qurulur və ittifaq tərəfində ona şərait yaradılır. Aktyorlardırsa, aktyorlar eyni zamanda həmin tamaşalarda, rejissorların qurduğu tamaşalarda oynayırlar. Dramaturqlarla bağlı biz pyeslər toplusu yaxında düşünürük ki, çap etdirək. Eyni zamanda teatrşünaslarla bağlı, əgər normal təhqiqat işləri olarsa, məqalələr olarsa, biz onları kitab şəklində təqdim eləyəcəyik inşallah.
Bundan qabaqki təcrübə nə göstərir? Gələnlər, nəticələr? Bundan qabaqki təcrübələr ümumiyyətlə çox olub. Hətta bizim tamaşalarımız olub, qastrollara gedib, Türkiyəyə gedib. Hətta bəli, həmin biz, bu hazırladığınız insanlarla. Bəli, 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 qastrollara gedib. Sonra keçən mövsüm ərzində biz laboratoriyanın üzvlərindən ibarət festival keçirmişik. Baxış 1 festivalı, Baxış 2 festivalı, yəni onların bir hesabatı kimi. Eyni zamanda teatrşünaslar da, yəni biz düzdür hələ kitabımız və yaxud da PS olub ki, bizim laboratoriyanın üzvü, yəni Ülviyə Heydərova, eyni zamanda jurnalist, onun orada yazdığı PS-lər bir neçə xarici ölkədə qoyulub, Azərbaycanda bir neçə dəfə qoyulub. Yəni bu bizim laboratoriyaların uğuru və nəticəsidir. Sənə təşəkkürümüzü bildiririk. Ümumiyyətlə, olaraq gəldiniz, məlumat verdiniz bizə, tamaşaçılarımıza, bizi izləyən hər kəsə. Hər halda əla fürsətdir. Rejissor olmaq istəyən, senarist bəlkə olmaq istəyən, aktyor olmaq istəyən, bu arzunu illərlə ürəyində daşıyan insanlar 18-35 yaş aralığında müraciət edə bilərlər və bu dərslərdən pulsuz faydalana bilərlər. Çox təşəkkür edirik. İşinizdə uğurlar arzulayırıq. Minnətdarıq gəldiyiniz üçün. Bizim qonaqlarımız Tərlan Rəsulov, teatr laboratoriyasının rəhbəri, rejissor və Dağlar Yusif, teatr şunas. Dərin təşəkkürümüzü bildiririk. Hər iki gözəl insanımıza sizə uğurlar arz edirik.